Aprilin 8-sinde Azərbaycan Yazıçılar və Jurnalistlər Birliklərinin bir qrup fəalizləri, ictimai xadimlər, şairlər, pedagoglar, həkimlər Rusiyada Dağıstanın Dərbənd şəhərində maraqlı bir gün yaşadılar. Dərbəndin mərkəzi kitabxanasının akt zalında baş tutan bu dostluq tədbirinin giriş sözü ilə Gülpəri Mirzəbalayev açdı və tarixi köklərə əsaslanaraq dostluq münasibətlərindən söhbət açdı. Gülpəri Mirzəbalayeva ictimai xadim olmaqla yanaşı, həm də Azərbaycan yazarlarına dost olan insanlardan biridir. Mərkəzi kitabxana direktor Diana Əliyeva qonaqları salamlayaraq Dərbənd yazarlarının antologiyasını qonaqlara hədiyyə etdi və tədbir aparmaq üçün sözü Rusiyanın və Azərbaycanın tanınmış şairi Gürcüstan Ədəbiyyatçılar İttifaqının sədri Tahir Salihə verdi. Tahir Salih isə öz çıxışında Ali Baş Komandan Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə inandığını və tezliklə Qarabağın işğaldan azad olunacağı günü səbirsizliklə gözlədiklərini söylədi və cəmi şəhidlərimizə, xüsusilə aprel şəhidlərimizin ruhunu bir dəqiqə sükutla yad etməyi tədbir iştirakçılarından xahiş etdi və şəhidlərimizin ruhu bir dəqiqə sükutla yad olundu. Allah rəhmət eləsin. Tahir Salih sözü Azərbaycandan gəlmiş nümayəndə heyətinin rəhbəri Qafqaz Media İctimai Birliyinin sədri şairə Hacı Azada Taliyə Abbas qızına verdi. Azada Taliyə öz növbəsində geniş tərkibli nümayəndə heyətinin adından Dərbənddə xoş qarşılandıqlarına görə gənc qeyri-hökumət təşkilat rəhbəri bu tədbirin bilavasitə təşkilatçılarından olan şair Qabil Ədalətin, şairələrdən sonra İsmailovanın Nailə Yusif qızının, Qalibə Cəfərovanın, Bədirə Niftəliyevanın, Ceyran Cəbrayilinin, Aybəniz Qafarlının, Zərəngiz Dəmirçi Qayalının, Azər və Svetlana xanımın salamlarını tədbir iştirakçılarına çatdırdılar. Tədbirdə nümayəndə heyətimiz adından hədiyyələr və Qafqaz Media İctimai Birliyinin Best of the Best diplomları Dağıstanın nümayəndə heyətinə tədbir iştirakçılarına təqdim olundu. Tədbirdə nümayəndə heyətimizin rəhbəri şairə ictimai xadim Hacı Azada Taliyə Abbas qızına, Dərbənd yerli milli mədəni Azərbaycanlıların muxtariyyətinin sədri, beynəlxalq jurnal Telman Tahirinin təqdim etdiyi təşəkkürnamə alqışlarla qarşılandı. Şair tərcüməçi Fəxrəddin Oruç, Dərbənd Azərbaycan Teatrının direktoru Firdovs Əsgərov, Dədə Qorqud Cəmiyyətinin sədri Rafiq Məsumov, jurnalist Əsadullah Paşayev və başqaları nümayəndə heyətimizi salamlayaraq hər birimizə uğurlar dilədilər. Tədbirdə Azərtacı müxbiri şairə Zərəngiz Dəmirçi Qayanın anadan olmasının 55 illik yubileyi münasibəti ilə təbriklər olundu və hər bir iştirakçımız Diana Əliyeva tərəfindən diplomlarla təltif olundu. Sokarın nümayəndəsi Samirin, şairə müğənni Zeynəb Dərbəndinin, nefroloq həkim Fazilə Səlimovanın oxuduğu mahnılar tədbirə xüsusi rəng qatdı. Tədbirin rejissoru İncəsənət Gimnaziyasının müəllimi Qafqaz Media İctimai Birliyinin mətbuat xidmətinin Elgün Seyidzadə idi. Bir sözlə Dərbənddə yaşadığımız bu gün yaddaşlarımıza tarixi bir gün olaraq həkk olundu. Yaşasın dostluq, yaşasın poeziya dünyası.